Salam rayonla çap şorun qalan izləyicilər. Abşon rayonu Masız qəsəbəsi Qurtuluş 93 yaşayış kompleksində yeni bir gözəl mənzilimiz çıxıb satışa. Bina 5 mərtəbəlidir, mənzil də 5-ci mərtəbəsində yerləşir. Mənzilin ümumi sahəsi 60 kvadrat metr, 3 otaqlı. İndi biz hal-hazırda mənzilimizin girişində, koridorunduq. Qapıdan girən kimi gördüyünüz kimi koridor genişdir. Solda paltarışqaf yığılıb. İndi biz başlayırıq mənzilimizin yataq otağının. Mənzildə gördüyünüz bütün əşyalar, elektrik avadanlıqlar qalacaq. Mənzil şəhərçinin tam girişindədir, parka baxan mənzildir. Bu yataq otağıdır. Gördüyünüz bütün əşyalar qalacaq. İndi isə keçirik sanitari bavşağına. Mənzilimizin sanitari qovşağıdır. Mənzilin su işi və mərkəzləşmiş istili sistemi, sənədləri tam qaydasındadır, qutçası var. Mənzil iki otaqlı olur, üç otağa pərdəli köllü. Bu mətbəxtdir. Mətbəxdə də gördünüz bütün elektrik avadanlıqları hamısı qalacaq. Bahal-bahalı əşyalardır. İndi isə keçirik qonaq otağına. Bu da qonaq otağıdır. Qonaq otağında da gördünüz bütün əşyalar, elektrik avadanlıqları qalacaq. İndi mən sizə mənzilin görüntüsünü göstərəm. Parka və şəhərcin girişinə açıq balkonu var. Şəhərcin girişidir. mən zəhl baxır Fortun şəhər yaşı kompleksinin bağ parkına məktəb bağça yaxınlığında fəaliyyət göstərir mənzilə bağçanı məktəbinə olan məsafəsi 100 metr olar indi isə keçirik şaqo otağına bu şaqo otağı bütün otaqlar baxır şəhərin girişinə və parkına. Evet. Kanalımızı abunə olun ki, növbəti mənzərlərimizi görə biləsiniz. Sağ olun.